Damat öldüler. Öldüler damat. Cumunda, cumu koynunda. Öldüler damat. Çekin, korkmuyor, çekin. Cumunda lan, cumun kablonda lan. 10 tane polisli 1000 tane adam şu. Koyun kablonda ağzına. Tütün koymuyorsun da kablonun ağzına. 2 tane polis ne eleyecek ki? 2 tane polis diyor, ne eleyecek? Bir cumunda. Böyle çekilin, hiç çekilin. Çek sana prezident, sana İlham Əliyev. Bak beləsi var aynı bu gündən. Kesin beni, ne kesin? Kimdə telefon var? Benim Bakıya. Benim Bakıya. Yığışın hamısı. Ver lan ver. Polisler cəmaatı durur. Sana prezident, polisler cəmaatı. Sana prezident, polisler öldürür adam. Ay cana prezident, xahiş edirəm sizden. Kesin beni, ne kesin? Kesin beni Bakıya, koy bilsinler. Ne zulüm eyler bir daha? Hakkınızı tatlanıyla. Sibatın yiyor, sibatın yiyor. Korku benim esnatta. Kesin beni ne başlıyor? Baksın da hemen eğleyecek ki. Çek gülen kardeş. Kudurun! Kesin lan adamın maskeleri. Sıçın sizin adamın ben millet ol. Pederat onun elini vursan ha pederat. Dillerim ben bir gayret. Dillerim ben sor tutun sıçın. Canab İlham Əliyev, bizim rayon Beləsvar rayonu bu gündədir. Siz söz deyirsiniz, xahiş edirəm, bunu yerinə yetirən yoxdur, canab prezident.
Kesin hamdun verin başıya. Başıya verin başıya. Kusurum lan çapaya ulan. Kim var yok? Çek çoğundan. Ay yok lan içi. Ha sözün. Çekil, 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 korkma. Söz söyleme. Aparala, koymayın aparala. Şişin koymayın aparala. Belasma dayında bir grup insan gelirler icra aparatına herkes öz problemiyle alakadar gelir. Mesela şimdi obislere de danıştırabilirsiniz. İki nefer mesela böyle birinin 12 gümünden kabak 17 yaşından kiçik erillere produkt paylanılıb. Birinin uşağına produkt verilmeyib. Mesela biri o işine alakadar gelir. Ki bəs mənə produkt verilmədi. Yani böyle böyük bir şey de diyor da. İkinci məsələ ki bu yaxınlarda sosial şəbəkələrdə ot yemək söhbəti var idi. Həmin adamlardan birinə deyiblər ki, bəs sizə 42 sot iki qardaşa torpağınız olduğunuza görə sizə 190 manat düşmür qanundan. Onu elə sizin adınızı yazacaq məşğulluğa. Bu koronavirus dövründə məşğulluqdan alacaqsa alladıblar da bu uşaqları. Bir maaş alanda da bu uşağa adı düşməyib. Adı düşməyəndə biri də o işlə əlaqədar getmişmiş ki, məsələn, mənim adım düşməyib bax ora. Qalan da hər kəs öz problemi ilə əlaqədar gediblər orada həqiqətən növbə böyük olub. Növbə böyük olub, ora polisi çağırıblar. Polis yəni gəlsin palyat qaydasında o növbədə. Hələ o vaxta qədər heç bir qanunsuz hərəkətə heç bir tərəfdən yol verilməyib. Orada Xanlar adında Xırmandalı kənd Usaskovsu gəlib elə bir ki, o talpanın içərisində pilləkənə yığışıblar da, orada göstərilirdi yəqin şeydə. Orada o sıxlıqda möhkəm, çox çobut şəkildə bu Raufu itəliyib, o da yıxılıb yerə pilləkəndən, yıxılıb yerə adamların üstünə dadına. Dönüb deyib ki, mənə niyə belə itəliyirsən də, bəs nə ehtiyac var mənə, mənə normal denən şəkildə. Bunların belə bir mübahisəsi yaranıb. Başqa polis də gəlib bunun üstünə ki, gəl düş aşağı, bunu möhkəm kobud şəkildə sürüb aparmaq istəyiblər. Bu da əlin tutub pilləkənin o dəmirindən, ayağını da keçirdi, bu pilləkənin arasında əl tutan yerindən dəmir oldu, ayağını keçirdi bura. Ona görə da bunu sürüyə iki nəfərin gücü çatmayıb, o birisi polislər gəlib bunu oradan çıxartmağa, çıxarda bilməyiblər. Başlayıblər bunu döyməyə. Ən çox da döyülmüş xanlar, bir də o şəkili düşən polis, o serjan. O kök serjant düşürmür, gördüyün kimi ürəyi keçəndən sonra remeyindən tutur, qaldırır çırpır yerə, təpkilir təzədən. Ha. Söhbət bununla əlaqədar olub, ondan sonra bu hadisədən sonra, bu xanların təxribatından sonra, cəmaat elə bir ki, əvvəl 200 nəfər adam imiş, indi 700 nəfər adam topalaşıb ora. Topalaşıb elə hadisələr belə cəryan edib. Yəni, heç nəyin üstündə bu hadisəni böyüdüblər, gəlib çıxıb belə bir vəziyyət yaranıb orada, öz başınalıq yaranıb orada.
Çek canan prezident, canan İlham Əliyev. Bax Beləsvar rayonu bu gündədir. Kesin beni, ne kesin? Kimdə telefon var? Benim Bakıya. Benim Bakıya. Yığışın hamısı köyü beyin. Ver lan ver. Polisler cemaati kırır. Canan prezident. Milletir cemaati. Canan prezident, polisler öldürür adamı. Ay canan prezident, xahiş edirəm sizden. Çekin beni, ne çekin? Çekin beni Bakıya, koy bilsinler. Ne zulüm eyler bir daha? Haklısın kapanıyla. Burada şəbəkədir. Bizdə əgər bu başçı gedibsə, orada televizorda etiraf edirlərsə, mən belələdim, mən belələdim. Bu böyük bir cinayət, cinayətkar bir şəbəkədir. Burada 20 adlı cinayət var. Burada təkcə korrupsiya, rüşvət, xoruq, qısa bizarı yoxdur. Ən aşağısı adam cinayəti bilib gizlətməkdir. Ən xırdadan, sıfırdan üçə qədər göstərən qısaqdır. Bunlar da hamısı padelik olmalı. Yəni bir nəfər gedib oturmalıdır. Cinayətkarı, gəlin şəbəkənin başçısı tutub qalanını göndəriblər, rayonu idarə edirlər. Belə düz gəlməz ki o. Heç təhsizə elədikləri cinayətlərdən başqa burada vəzifəsindən bunlar ağır cinayətlər, vəzifəsindən sui-istifadə eləmək, sonra vəzifə səlahiyyətlərini aşmaq, bütün maddələr var bunlarda. Bütün nə maddələr, cəmaatın əlindən zorla torpaqlarını almaq. Bu, bütün balaca bir rayondur. Gətiriblər bura Əbülfəz Qarayevin yeznəsinə Yaşıl Ada. Hazırlayıb bizim başımıza oyun gətiriblər. İllərlə bu Mahir Quliyev yuxarının şeyi ilə. Bunları MTN-ə mən bir-bir hamısına demişəm, MTN də yuxarı məlumat verib. Hamısı məlumatı var bunların. Ölən var, mavi. Bütün hər şey onun əli ilə olub. Hər şey, bütün icra başçı nə eləyib, pöhranın əli ilə eləyib. Pöhranın əli ilə eləyib, pöhran gəlib yəndə burada mavinliyi eləyir. Yəni o, heç cür ağlım kəsmir ki mənim. Necə belə bir cinayətkar şəbəkəni sən qıraqda saxlayasan? Cəmaat öldürdülər. Öldürdülər cəmaatı. Cumunda, cumu qoymunda. Çək, çək, çək. Çək, Mahir Kərəmi saxlayırlar şərəfsizdə. Öldürdülər cəmaatı. Vura, vura, vura. Öldürdülər cəmaatı.